Maaşların artırılması ilə bağlı da indi belə deyək, şey oldu, nə deyək, indeksləşdirmə oldu 9,. O da yenə deyirəm, bu bəziləri bunu artım kimi təqdim edir. Bu artım filan deyil insan. Bu o deməkdir ki, mən indi belə deyək də, xalq dilində izah eləyim. Siz uşağınıza 5 manat verirsiniz. Get bir dönər al, bir ayran gündə, bir dönər, bir ayran 5 manat. Gələn il uşaq gəlir ki, ana bu 5 manatla bir dönər, bir ayran düşmür. 1 manatım çatmır. Siz əlavə uşağa 1 manat verirsiniz, olur 6 manat. Yenə uşağınız gedir bir dönər, bir ayran alır. Yəni bu artım deyil, bu inflyasiyanın, o dövlətin belə deyək, yürütdüyü siyasət nəticəsində pulun dəyərdən düşməsinin kompensasiya olunmasıdır. Artım o zaman olardı ki, məsələn bu 9,3 yox, 15% olardı. 16% olardı artım. Bu indeksləşdirmədir və bu tək pensiyalara tətbiq olunmamalıdır. Minimum əmək haqlarına da tətbiq olunmalıdır. Və Azərbaycanda səhv eləmirəmsə ildə bir dəfə olur bu. Türkiyədə ildə 2 dəfə olur, 6 aydan bir rəqəmlərə yenidən baxırlar ki, o indeksləşdirmə faizinə. Avropada 4 dəfədir Sevinç. 3 aydan bir. 3 aydan bir. Dəfə bizdə ildə bir dəfə. Yəni elə bilin ki, yanvarda çörək 1 manatdır. Məsələn, sizə 10 qəpik əlavə edirlər ki, çörək ala biləsiniz. Dekabrda çörək 1.50 olur, amma siz yenə 1 alırsınız. Amma 3 aydan bir eləsələr, 6 aydan bir eləsələr, insanlar heç olmasa bir nəfəs alar. Çörəyin də